Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyli Abdullayeva kütləvi informasiya vasitələrinin suallarını cavablandırıb. Ermənistan Xarici İşlər Nazirliyinin Azərbaycan Respublikası Prezidentinin Ermənistana qarşı güc tətbiq etmək təhdidi ilə çıxış etdiyini iddia edən şərhi ilə çıxış edib. Bu barədə fikirlərinizi öyrənmək istərdik. Azərbaycan Respublikasının Prezidenti hər zaman olduğu kimi fikirlərini kifayət qədər aydın və konkret şəkildə ifadə edib. Əgər Ermənistan Xarici İşlər Nazirliyi eşitdiklərini istədiyi şəkildə yozaraq təqdim etmək istəyirsə, bu artıq onların mənfur niyyətinin göstəricisidir. Dövlət başçımızın fikirlərini təfsir etmək istəyənlərin diqqətinə çatdırmaq istərdik ki, Azərbaycan Prezidenti 20 aprel tarixli müsahibəsində Azərbaycana qarşı Ermənistanda baş qaldıra biləcək revanşizmdən və ərazi bütövlüyümüzə ola biləcək təhdidlərdən bəhs edib və əgər mümkün təhdidi təsbit etsək, onu məhv edəcəyik. Çünki bu, milli müdafiədir, milli təhlükəsizlik məsələsidir deyə vurğulayıb. Bu isə Ermənistan Xarici İşlər Nazirliyinin iddia etdiyi kimi Ermənistanın ərazi bütövlüyünə təhdid deyil. Əksinə, Ermənistan tərəfindən Azərbaycanın beynəlxalq tanınmış sərhədləri çərçivəsində ərazi bütövlüyünə ola biləcək hər hansı təhdidi cavablandırmaq qətiyyətimizin göstəricisidir. Xatırlatmaq istərdim ki, dövlət başçısı müsahibəsində eyni zamanda Azərbaycanın əməkdaşlığa hazır olduğunu söyləyib. Ermənistanın azərbaycanlılara qarşı dövlət səviyyəsində törətdiyi soyqırımı və tarixi, mədəni, dini abidələrimizin dağıdılmasına rəğmən bizim gələcəyə baxmalı olduğumuzu vurğulayıb. Dəfələrlə və ən yüksək səviyyədə bəyan edildiyi kimi Azərbaycan beynəlxalq hüquqlarının prinsipləri, xüsusilə də dövlətlərin suverenliyi, ərazi bütövlüyü və beynəlxalq sərhədlərin toxunulmazlığı əsasında Ermənistanla münasibətlərin normallaşdırılmasına hazırdır. 10 noyabr 2020 və 11 yanvar 2021-ci ildə imzalanmış üçtərəfli bəyanatların icrası da elə məhz buna xidmət edir. Ermənistan isə təəssüf ki, üçtərəfli bəyanatın icrası əvəzinə yalan və iftira dolu fikirləri ilə həm öz əhalisini zəhərləyir, həm də beynəlxalq ictimaiyyəti yanıltmağa çalışır.